Şirvan şəhərində isə evlərdən quldurluq yoluyla pul və qızıl aparan şəxs saxlanılıb. Polis əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində ötən il oktyabrın 30-unda şəhər sakini Vəli Əkbərova məxsus evdən quldurluq yoluyla 5000 manat və 970 ABŞ dolları pul, habelə qızıl əşyalar aparmaqda şübhəli bilinən Fəxrəddin Şükürov tutulub. Daha iki nəfər isə müəyyən edilib. Aparılan əməliyyat tədbirləri ilə onların iyunun 3-ündə Sudşa Bəylarovaya məxsus evdən quldurluq yolu ilə 10.000 manat dəyərində qızıl əşyalar aparmaları da müəyyən edilib. Ağdamda babasının evindən oğurluq edən şəxs də saxlanılıb. Avqustun 7-sində rayon sakini Əliağa Həsənova məxsus evdən 2500 manat pul və qızıl əşyalar